qaldığını bu sələ gəl. Bufum, hazır, mən çəkirəm. Mordur, gələn qanı. Hələgə... Mədinə deyən qarındaşı barək, yəni. Şifaxana gəl, çıxıba gələcə, o şəni alıq gələcə. Siz gəni hamur apışarın. Sen barə gəl, mən hazır barəm, aha. Cəyrana xan, var mısınız? Gənə yükəm adıramı. Rabia xan, yürə qalın. 11 geçəyəm, uxuluydum adam. Paralla, yalla qıb yürürməsdə, uzun ilənədiqən paytinəm ki, qaldı bolam. Mən səni ininə kirişdən xəzər qılamam. Onu maşinəsi geçib olmaq intəqim, adamı çarmandıq. Maşinə dəylənib, tekin gəb orvalam. Qaləsiz? Assalamu aleyküm. Yürə qol. Mən özüm getəmən deyərmən. Keç qurum barıb gəncə oyun barıb gəm. Salon gəb orşum gərək. Başqarıda pırgə maşinə minib getə var. Sənə, nə mənə qıcaq kəndin bilgənin deyədim.